Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Bloger Nicat Şakirlinin avtomobildə çəkdiyi bütün videolarında təhlükəsizlik kəmərinin taxılmadığını görmüşük. Yol hərəkəti qaydalarına tüpürən, kobud şəkildə pozan, dəfələrlə yol polisi tərəfindən xəbərdarlıq edilməsinə baxmayaraq özünü yığışdırmayan adam cəzasını aldı. Qolu amputasiya olundu, bir nəfərin ölümünə və bir nəfərin yaralanmasına səbəb oldu. Ölən şəxs bir səhvin qurbanı oldu. Sfera az xəbər verir ki, bunu nəqliyyat eksperti Elməddin Muradlı məsələyə münasibət bildirərkən deyib. Ekspertin sözlərinə görə, qəza bir neçə səbəbdən baş verib, avtomobil yüksək sürətlə hərəkət edib. Sağdan ötmə əməliyyatını yerinə yetirərkən yük avtomobili ilə toqquşub. İndi gördünüzmü niyə sağdan ötmə qadağandır? Üstəlik, işıqlandırılan yolda yük maşınını görməmək diqqətsizlikdəndir. Nicat sükanı qaçırmağa cəhd etməsəydi, əyləcləməni normal etsəydi, yüngül toqquşma baş verərdi. Bundan başqa yük avtomobillərində qoruyucu sədd olmalıdır. Çox güman ki, bu sədd olmadığı üçün Nicatın idarə etdiyi Porsche markalı avtomobil onun altına girib. Tanınmış insanlar arasında belə bir fikir formalaşıb ki, yol polisi bizə həmişə hörmət edir. Bu hörmət onlara düşmür. Yol polisinin hörmətinin nəticəsi budur. Belələrinə hörmət düşmür. Nicat təhlükəsizlik kəmərindən istifadə etsəydi, qolunu itirməzdi, yanındakı da yüngül xəsarətlərlə xilas ola bilərdi. Allah yaralılara şəfa versin, vəfat edənə də rəhmət etsin.